Lollafoda reklam var. Daha çok update-yat hisseleri sat. Salam, mən Mirad Avto mağazasının sahibiyim. Biz hər növ avto ehtiyat hissələrinin satışı ilə məşğul oluruq. Biznesimin inkişafı üçün Lollafoda ödənişli reklamdan istifadə edirəm. Lollafoda satış gəlirimi 3 dəfə artırıb. Hər gün elanlarıma reklam qoşuram. Buna görə daha çox insan elanlarımızı görür və ehtiyat hissələrini daha çox satıram. Gəlirini artırmaq istəyən hər kəsə Lollafoda reklam qoşmağı tövsiyə edirəm. Biz bunu öz üzərimizdə sınadıq. Lollafoda